Qarapiri bəy Qacar Şah İsmayıl Səfəvinin ən bacarılı sərkərdələrindən biridir. Hünərinə çevikliyi və qətiyyətinə görə o toz qoparan ləqəbini qazanmışdır. Qarapiri bəy Səfəvilər dövlətinin tarixində əhəmiyyətli rol oynamışdır. Birinci Şah İsmayılın atası Şeyh Heydərin üç oğlu vardı Sultan Əli, İbrahim və İsmayıl özü. Qarapiri bəyin bütün həyatı bu üç qardaşın yanında keçib. Əvvəlcə onları himayə və tərbiyə etmiş, sonra isə onların qulluğunda durmuşdur. 15-ci əsrdə Azərbaycanda Teymurun varisləri ilə Ağqoyunlu və Qaraqoyunlu padşahları arasında hakimiyyət uğrunda gərgin mübarizə gedirdi. Tədricən Ağqoyunluların ən görkəmli hökmdarı Uzun Həsən öz mübarizəsində Ərdəbil hökmdarı və Səfəvi hərbi sufi təriqətlərindən Səfəviyyənin başçısı Şeyh Cüneydi arxalanmaq istəyir. Əvvəlcə öz bacısı Xədicə bəyimi ona verib, sonra isə qızı Teodor Aləmşah bəyimi Şeyh Cüneydin oğlu Şeyh Heydərə verib. Şeyh Heydərin Şirvan üzərində yürüş zamanı ölümündən sonra Uzun Həsənin varisi Yaqub bəy Ağqoyunlu Səfəvilərin get-gedə artan nüfuzu və hərbi gücü qarşısında qorxuya düşərək Ərdəbili tutur və Şeyh Heydərin az yaşlı oğlanlarını əsir görür. 1490-cı ildə hakimiyyətə Uzun Həsənin digər oğlu Baysunqur gəlsə də bircə il sonra əmisi oğlu Rüstəm Ağqoyunlu tərəfindən devrilir. Şirvanşah Fərux Yasarın qızlarından birinə evlənmiş Baysunqur onun yanında qaçır. Rüstəm Şeyh Heydərin oğlanlarını azad edir və Ərdəbili onlara qaytarır. Səfəvi şeyfi olan Sultan Əlidən isə Baysunqur və onu himayə edən Şirvanşahla mübarizəsində ona kömək göstərməsini xahiş edib. Sultan Əli yürüşdə iştirak etməyə söz verir və ilk dəfə Qarapiri bəyin adı Rüstəm ilə Baysunqurun apardığı döyüşlə əlaqədar bir sərkərdə kimi tarixdə xatırlanır. Ağqoyunlu Rüstəm Sultan Əlinin dəstələrini öz qoşununa qatır və bu dəstələrdən birinə Qarapiri bəyə Qacar başçılıq edir. Sultan Əli və onun dəstələri görünməmiş igidli və cəsarət nümunələri göstərirlər. Baysunqur məğlubiyyətə uğrayır və Sultan Əli bu döyüşdə iti ağıl, mərdli və sərkərdəli hünəri nümayiş etdirməklə özü özünün qətlinə fərman vermiş olur. 1494-cü ildə Sultan Əli öz müttəfiqinin igidliyindən təşvişə düşüb onu rəqib gözündə görən və qoşunlarını onun üzərinə yeridən Ağqoyunlu Rüstəmin dəstələri ilə döyüşdə həlak olur. Ancaq ölümündən azca əvvəl kişi qardaşı İsmayılı Səfəviyyə təriqətinin şeyhi təyin etməyə imkan tapır. İsmayıl həddi buluğa çatana qədər Rüstəm Şahdan gizlənməli olur. Bu işdə ona öz hamiləri və tərəfdarları kömək edirlər. Qarapiri bəy isə daim onun yanında olur. İsmayıl 13 yaşına çatanda fəal hərəkətlərə keçir. Qarapiri bəy də başqa ələlləri də onun qərarını müdafiə edirlər. Qoşun toplanışı və mütəfiqlər axtarışına başlanılır. İlk yürüşü Şirvanı Fərux Yasarın üzərinə təyin edirlər. İsmayılın babası və atası Şirvan uğrunda həlak olduqlarından Cavan Şeyh ilk qələbəsini məhz burada qazanmaq istəyir. 1500-cü ilin sonlarında Gülüstan qalası yaxınlığında İsmayılın və gələcək Səfəvi dövlətinin taleyini həll edən məşhur döyüş baş verir. Bu döyüşdə öz ömür günlərini İsmayılla bağlamış və ona sədaqətinə görə dövlətin sütunları adını almış qızılbaş tayfa başçılarının hamısı iştirak edirlər. İsmayılın layiqli hərbçi və hökmdar kimi yetişməsində böyük rol oynamış Qarapiri bəy digər sütunlar kimi bu döyüşdən qalibiyyətlə çıxmaq üçün ciddi səylər göstərir. Şirvanşahın yetərincə güclü və sadəcə çoxluq təşkil edən qoşunu hələ 14 yaşı tamam olmamış cavan bir sərkərdənin qarşısında dayana bilmir. Salamat qalan Şirvanlılar Gülüstan qalasında gizlənirlər. İsmayıl Bakı üzərində uğurlu yürüşündən sonra Gülüstan qalasının mühasirəsini davam etdirir. Bu zaman o Təbrizdən narahatlıq doğuran xəbərlər alır və buna görə də sütunları yanına çağırıb soruşur. Siz nəyə üstünlük verirsiniz, Azərbaycan taxt tacına yoxsa Gülüstan qalasına? Onlar da bir səslə Azərbaycanın istədiklərini bildirirlər. Təbriz mütləq Ağqoyunlu hakimiyyətindən qurtulmalıdır. Elə bu zaman Azərbaycan hakimi Ağqoyunlu Əlvənd Mirzə İsmayılın qarşısına çıxmaq üçün Naxçıvana gəlir. Qarapiri bəy Qacar Qızılbaş qoşunlarının Kürdən keçməsini təmin edir. O, həm də İlyas bəy Alvaçı oğlu ilə Naxçıvana girən İsmayılın qoşunlarının ön cinahında dayanır. Onlar Qızılbaşların qarşısını almaqdan ötürü göndərilmiş dəstələri darmadağın edərək Naxçıvana yol açırlar. Əlvənd Mirzə 1501-ci ildə 30 minlik ordusu ilə Şərur düzündə İsmayılın 7 minlik qoşununa hücum çəkir. İsmayıl qoşunun ortasında qərar tutur. Qarapiri bəy cinahlardan birində dayanır. Qazanılan parlaq qələbədən sonra İsmayıl Təbrizə girərək tac qoyur və şah taxtına əyləşir. Elə həmin il İsmayıl öz ordusunu İraq üzərinə göndərir. İsmayılın və İraq Sultanı Muradın qoşunları 1503-cü ilin 21 iyununda Həmədan yaxınlığında qarşılaşırlar. Qarapiri bəy 1500 süvari ilə ehtiyatda qalır.
Sultan Murad'ın ön cinahında qərar tutan bu mahkimi İslamiş bəy Qızılbaşların hücumunu dəf edərək qoşunun içərilərinə doğru soxulmağa cəhd göstərir. O, Şah İsmayılın qoşunun içərilərində olduğunu bildiyindən bu cəhdlərini artırırdı. Şah İsmayılın da döyüşündə talih təhlükə altına düşür. Elə bu zaman Qarapiri bəy gizləndiyi yerdən çıxaraq döyüşə qoşulur. İslamiş bəyin qoşunu tamamilə darmadağın olunur, onun özü isə əsir düşür. Sultan Murad'ın bu hücumdan sonra düşkün bir mənəvi duruma getirilmiş qoşunu dağılır ve 1. Şah İsmayıl İraqi Əcəmə ve Farsa sahib olur. Toz qoparan ləqəbli sərkərdə ve döyüşçü Qarapiri bəy Qacar haqqındaki bu qısa məlumatlar da onun müstəsna bacarır ve qabiliyyətlərindən 1. Şah İsmayılın həyatında ve Səfəvilər dövlətinin yaranmasında əvəzsiz xidmətlər göstərməsindən xəbər verir.